O hem Rusya ordusunu hem de iqtisadiyyatı dağıdacak. Putinin həyata keçirdiyi hərbi kampanyanın ən təhlükəli fazasına girdik. Ukrayna hərbiçilərinin Rusiya ordusuna qarşı bacarıqla direniş göstərməsi Kremlin bütün planlarını pozub. Vaxt uzandıqca Rusiyanın hərbi və iqtisadi resursları tükənir. Ona görə də Rusiya ordusu Ukraynaya qarşı apardığı uğursuz döyüş taktikasını dəyişmək məcburiyyətində qalıb. Quru qoşunlarla strateji üstünlük qazana bilməyəcəyini anlayan Rusiya baş qərargahı mülki obyektlərin, yaşayış massivlərinin və infrastruktur komplekslərinin bombalanması əmrini verib. Ukrayna ordusuna gəlincə isə bu müharibədə onun ən zəif yeri müasir hava hücumundan müdafiə sistemlərinin olmamasıdır. Lakin son məlumatlara görə NATO bu problemi də həll etməyi planlayır. Aspaytka istinadən bu mövzu ilə bağlı Ukraynanın Union.net portalında gedən materialların bir qismini sizlərə təqdim edirik. Günlər ötdükcə Putin rejimi Ukraynada daha çox çarəsizlik və qəddarlıq nümayiş etdirir. Onun öz qonşusuna qarşı apardığı müharibə getdikcə daha xaotik hal almağa başlayır. Putin uduzluğunu və strateji mövqeyinin zəiflədiyini bilsə də təcavüzündən əl çəkmək fikrində deyil. Deməli indi biz Putinin həyata keçirdiyi hərbi kampanyanın ən təhlükəli fazasına giririk. Ona görə də ABŞ və Avropa bu vəziyyəti çox ehtiyatla idarə etməlidir. Ukraynanın bu müharibədə ayaq üstə durması və Putinin önünün kifayət qədər uzun müddətə kəsilməsi lazımdır ki, sanksiyalar öz təsirini hərtərəfli biruzə versin. Məhz bundan sonra Moskvadakılar anlamalıdırlar ki, Putinin apardığı bu müharibə onların vətənlərinə ağır iqtisadi və hərbi zərbə vurur. Putinin çarəsiz çabalamaları aydın hiss edilir. Elə bu səbəbdən də o daha da aqressivləşir. Gəlin onun son bir neçə gündə atdığı addımlara nəzər yetirək. Rusiyanın iri miqyaslı hücumunu şücaətlə dəf etməyi bacaran Ukrayna silahlı qüvvələrinə qarşı döyüş taktikası dəyişdirilib. Ukrayna xalqının iradəsini və əzmini qırmaq üçün Rusiya hərbiçiləri qəsdən mülki əhaliyə hücum edir. Yaşayış massivlərini bombalayırlar. Düşünülmüş şəkildə Ukraynanın enerji infrastrukturuna ziyan vurulur. Onların hədəfi əhalini işıqsız, istiliksiz və susuz qoymaqdır. Putin Rusiya kəşfiyyatının bəzi zabitlərini ev tutsallığında saxlayır. Güya ki onlara ev həbsi cəzası uğursuz hərbi əməliyyata görə verilib. Amma ola bilər ki bu dövlət çevrilişinin qarşısının alınması məqsədi ilə edilib. Rusiya hərbi yardım üçün Çinə müraciət edib. Digər tərəfdən isə Suriyadan muzlu döyüşçülər gətirilməsinə çalışılır və buradakı başlıca məqsəd onların Rusiya ordusu ilə birgə şəhər döyüşlərinin cəlb olunmasıdır. Уровень больше 2. Основное направление правее 0,82. Rusiya ordusu hərbi birliklərinin bir hissəsini dislokasiya olunduğu digər yerlərdən Abxaziya, Ermənistan, Qarabağ, Tacikistandan götürüb Ukraynaya gətirir. Ukrayna ordusuna təchizat yardımı göstərən NATO güclərinə qarşı hücum etmək və Ukraynaya gələn təchizat yollarını bağlamaq istəyirlər. Dənizdən və havadan atılan qanadı raketlər ilə Ukraynanın Yavoriv hərbi bazasının vurulması NATO zabitlərinin həlak olması ilə nəticələnə bilərdi. Və ya raket səhvən NATO ərazisinə düşə bilərdi ki, bunun ardından alyansdan sərt cavab gələcəkdi. Bütün bunların hamısı qələbəyə heç bir əminliyi olmayan liderin hərəkətlərinin göstəricisidir. Putin öz davranışları ilə qurduğu qambitin uğursuzluğa düçar olduğunu anlayan adam təsiri bağışlayır. O bir tərəfdən hərbi əməliyyatların, digər tərəfdən isə uçuruma yuvarlanan iqtisadiyyatın yaratdığı təzyiq altında sıxışıb qalıb. Bəs bundan sonra Putin hansı tədbirlər görməyi düşünür? İki məqama xüsusi diqqət yetirməliyik.
Birinci, apardığı müharibənin gözlədiyi senaryo üzrə getmədiyini başa düşən Putin nəyin bahasına olursa olsun yenidən toparlanıb, hansı nəticələrə gətirib çıxarmasından asılı olmayaraq üstünlük əldə etməyə cəhd göstərəcək. Əgər Putin başqa çıxış yolu görmürsə, raket hücumlarını daha da şiddətləndirəcək və onun hətta kütləvi qırğın silahından istifadəyə əl atacağı da istisna deyil. İkinci, Putinin məğlub olmasının açarı Ukraynanın güclü dirənişi və ayaq üstə durmasıdır. Ona görə də Ukraynanın duruş gətirməsi üçün Qərbin onu hər cəhətdən dəstəkləməsi lazımdır. Çünki bu, indiki məqamda Rusiyanın qarşısının alınması üçün çox vacibdir. Hazırda Ukraynada təcili sürətlə humanitar yardıma, enerji sektorunun dəstəklənməsinə, operativ kəşfiyyat məlumatlarına, MiG-29 qırıcılarına, A-10 hücum təyyarələrinə, hava hücumundan müdafiə sistemlərinə, gəmilər əleyhinə raketlərə və tank əleyhinə sistemlərə böyük ehtiyac duyur. Bu məsələdə vaxt çox böyük əhəmiyyət daşıyır. O ki qaldı Rusiyaya qarşı yönələcək önləyici tədbirlərə. ABŞ prezidenti Joe Biden xəbərdarlıqla bildirməlidir ki, bioloji, kimyəvi və nüvə silahlarından istifadə olunması qətiyyətli cavabla qarşılanacaq və Rusiya rəhbərliyi istənilən hərbi cinayətinə görə birbaşa məsuliyyət daşıyacaq. Bütün dünya Ukraynalıların çox yaxşı dirəniş göstərdiyinə şahid olur. Ukrayna silahlı qüvvələri yüksək döyüş qabiliyyəti və dəmir iradə nümayiş etdirir. Ukrayna əskərləri Putinin quru qoşunlarını geri atar, onların təchizat xəttlərini kəsirlər. Bundan sonra Qərb Ukraynanı hava hücumundan müdafiə silahı ilə təchiz etməli və Putinin heç bir təhdidinə boyun əyməməlidir. Putin müharibəni qorxutmaq, kütləvi xovf, vahimə yaratmaq yolu ilə udmaq niyyətindədir. Ukrayna lazımı səviyyədə mübarizə apardıqca, yüksək mücadilə və əzm göstərdikcə Putin həm öz ordusunu, həm də Rusiya iqtisadiyyatını dağıdacaq.